Günümüzdə bir çox insan onurğa ağrılarından, oynaq sərtliyindən, baş ağrılarından şikayət edir. Vəziyyət artıq o həddə çatıb ki, baş boyun ağrıları artıq günlük rutinimizə çevrilib, adi hal alıb. Mütəxəssislər bu şikayətlərin əzəllərin həddindən artıq gərginliyi və ya pis iş şəraiti ilə bağlı olduğunu bildirirlər. Belə ki, stresli iş və həyat, masa işləri, kompüter istifadəsi, dərzilik və stomatologiya kimi peşələrdə daha çox rast gəlinən miofasial ağrı sindromu boyun əzəllərinin daralması və bel yırtıqları ilə də nəticələnə bilər. Miofasial ağrı sindromu böyrək ağrısı olanlarda bel, qol, boyun və çiyin nahiyəsində inkişaf edə bilər. Miofasial ağrı sindromu və ya mas sindrom deyilir buna. Buna el arasında qulunç da deyilir. Qulunç, yəni bizim əzəllərimizdə müxtəlif stres, yorğunluq və soyuq nəticəsində və ya düzgün olmayan duruşlar nəticəsində, uzun müddət eyni pozisiyada durma nəticəsində bədəndə, xüsusilə bel bölgəmizdə, kürək bölgəmizdə yaranan və hətta boyun bölgəsində yaranan sərtliklərdir. Bunlar əllə hiss edilə bilən sərtliklərdir və bəzən xəstənin hərəkətinə belə mani ola bilər. Yəni, xəstə istədiyi yönə dönəməz və istədiyi hərəkəti edəməz, onun hərəkətlərini məhdudlaşdırır. Xəstəlik büzülmə, sancma, yanma, gərginlik hissi, hərəkət məhdudlaşması, əllərdə və ayaqlarda qısa müddətli rəng dəyişikliyi, uyuşma, şişlik və ödəm, səbəbi bilinməyən titrəmə və tərləmə kimi əlamətlərlə müşahidə olunur. Miofasial ağrı sindromunda əzəllərdə spazm sahələri əmələ gəlir, trigger nöqtələri əzələ tonusunu yüksəldir, gücünü azaldır. Bu zaman beldə, onurğada, oynaqlarda sərtlik və ağrı meydana gəlir. Udmaqda çətinlik, nəfəs darlığı, ürək döyüntüsünün pozulması, qəbizlik yaranır. Miofasial ağrı sindromunun müalicəsində ən çox istifadə edilən və ən təsirli üsul tətik nöqtəsi inyeksiyasıdır. Xəstəliyin müalicəsinə gəlincə isə əsasən fiziki, dərman müalicəsi, inyeksiya müalicə üsulları tətbiq oluna bilər. Miofasial nöqtələr, bunlara alqologiyada fərqli müdaxilələr mövcuddur. Bunlar həm quru iynələr, həm yaş iynələr vasitəsilə müdaxilələr mövcuddur və bəzən bu müdaxilələri bəlirli bir zaman aralığında təkrarlanmaqda fayda var ki, buradakı sərt nöqtələrin gevşəməsi və bu ağrı simptomların ağrıdan qaldırılması daha qalıcı şəkildə olsun deyə bunlara biz bir neçə dəfə müdaxilə etməklə bu sindromu aradan götürə bilərik. Bununla yanaşı mineralların çatışmazlığı, uzun müddət eyni tərzdə oturmaq, viral infeksiyalar, B vitamin çatışmazlığı, uzun müddət hərəkətsizlik xəstəliyə səbəbdir. Mütəxəssislərin sözlərinə görə xəstəliyə daha çox gənc nəsildə, qadınlarda kişilərə nisbətən 2 dəfə sıx rast gəlir. Şahnur Qasımova, STV Xəbər.